Teymurilər dövləti 1370-ci ildə Əmir Teymur tərəfindən yaradılmış, 1507-ci ildə süqut etmişdir. Dövlətin iki paytaxtı Səmərqənd və Herat şəhərləri olmuşdur. Dövlətin yaranması Əmir Teymurun adı ilə bağlıdır. Dövlət yaranana qədərki dövrdə iki dənə önəmli hadisə var. Bunlardan birisi 1365-ci il Sərbədarilər üsyanıdır. Onlar Moğuzlar xanının hücumunun qarşısını almış və deyək, hakimiyyəti ələ almışdılar. Daha sonra 1366-cı ildə Bəlx hakimi Əmir Hüseyin və onun müttəfiqi Teymur tərəfindən məğlubiyyətlər uğradılmışdı və üsyan yatırılmışdı. 1370-ci ildə isə Teymur Əmir Hüseyini də məğlub elədi və özünə əmir titulu götürdü, öz dövlətini yaratdı. Bir neçə il sonra öz dövlətini Turan adlandırdı. Əmir Teymurun daxildə elədiyi islahatlar hansılardır? Teymurun qanunlar adlı qanunlar qəbul etdi, qanunun aliliyi prinsipini deyək, ortaya qoydu, yəni hər kəs qanun qarşısında bərabər oldu. Süvari ordu yaratdı və xarici hücumlara başladı. Xarici hücumlarda Xarəzm, Ürgen şəhəri, Mərkəz Asiyada işğalları həyata keçirdi. Daha sonra Azərbaycanın hücumları məlumdur, Azərbaycan tarixindən bilirik və əsas döyüşlər 1395-ci ildə Terek çayı sahilindəki döyüşlər Toxtamışı məğlub elədi, onun paytaxt şəhərini tutdu, dağıtdı. Daha sonra 1398-ci ildə Dehli Sultanlığına hücum elədi və onun mərkəzini tutdu. 1402-ci ildə isə Ankara döyüşündə Osmanlıları məğlubiyyətə uğratdı. Demək olar ki, Türk və Müslüman ölkələrini tutdu, məğlub elədi. Daha sonra Çinə hücuma hazırlaşırdı, amma 1405-ci ildə Otqarda vəfat etdi. Ondan sonra hakimiyyətə şahlıq gəldi. Şahlıq nisbətən mərkəzdən dağılma, qaçma hadisələrin önünü almağa çalışırdı. Məlumdur ki, Əmir Teymurun dövründə tam mərkəzləşmiş dövlət yaradıla bilməmişdi. Ölkənin ərazisi uluslara bölünmüşdü. Demək ki, şahlıqdan sonra hakimiyyətə Əbu Səid gəlir. Əbu Səidin Azərbaycanın ərazisinə ağ qoyunlar üzərinə hücumu məsələsini xüsusən qeyd edək, testlərdə sizə düşə bilər. Digər məsələ isə Hüseyin Bayqaranın dövründə ölkənin yenidən nisbətən qüdrətlənməsi məsələsidir. Amma 1507-ci ildə dövlət Şeybani dövləti tərəfindən son qoyulacaq.